Selamun aleyküm herkese, hoş gördük. Ve oğlumun ikinci sinifte okumağına bakmayarak biz ilk defaydı ki oğlumun sinif yoldaşları ve valideynleriyle bir yerde harasa gezmeye gitmeye kararlaştırmıştık ve bu Merdekan'daki botanika bağı oldu. Ve biz buraya 28 May Şənbə günü geldiğimiz için mi bilmirəm yoxsa 1 iyunu qeyd edirdiler mi diye. Yani dəhşət çox siniflər gəlmişdilər, qrupa şəklində uşaqlar var idi və demək olar ki, yəni sıxlıq var idi. Uşaqlar bir-birinə qarışırdılar, amma belə yenə də maraqlı keçdi. Giriş 2 manat böyüklər üçün, 1 manat balacalar üçün idi. Biz bura qabaqcadan avtobusda danışmışdıq, yəni turla gəlməmişdik. Avtobus 140 manata başa gəldi bizə. 35 nəfər idi. Yəni uşaqlı valideyn hamı bir yerdə müəllimə də. Amma yəni ki sıxlıq idi. Yəqin ki çox güman ki daha böyük avtobus tutsaq harca 160-170 manat bəlkə də tutar yəni böyüklüyünə görə. Adama 4 manat düşdü. Yəni valideynlə uşaq bir yerdə 2 nəfərdirsə 8 manat ödədik. Mən misal üçün tək oğlumla gəlmişdim 8 manat ödədim. Yani bu Murtuza Muxtarovun evidir, bunu da deyim. Oranı da gəzdik, bildiğiniz kimi Arşın Mahallında burada çekilmişti. Yani böyle maraqlı yerleri var. Belki de bizi qədim aparardı, o kinoları yadımıza salardı, eğer üstünü çok böyle müasir təmir etmeseydiler. Yine de yani qəşəngdi, gəzməyə dəyər, yani çok qəşəng ağacılıqdı, təmizdi havası, quşların səsi çok güzeldi ve bu katamaran da harca 5 dəqiqəsi 2 manatıydı. Mən mindirmədim, nə yalan deyim, biraz köhnə olduğuna görə istəmədim. Və burada bir quyu var. Mən onu uşaq vaxtım getmişəm, yəni oradan düşmüşük, biz yadıma gəlir. Bilmirəm orada nə var, amma yadıma gəlir ki, o qırağı ilə belə pilləkandan düşürsən, amma indi bağlıdır. Və burada quşlar var idi. Dovşanlar, tovuz quşu, tutu quşu. Yəni quş sevənlər üçün maraqlı gələr məncə bura. Amma mən bura girməmişdim. Yəni tələbə vaxtı da mən bura gəlmişəm. Buranı görməmişdim nədənsə. Amma yəni bura da qəşəng idi. Üstündə hamısının adı da var. Ya bitkilərin də hamısının üstündə adı var. Uşaqlara maraqlı idi. Yəni uşaqların darıxdığını görmədim. Uşaqlar qəşəng gəzdilər, əyləndilər. Sadəcə bir şey deyim ki, əgər orada piknik eləmək istəyirsinizsə, çox tez gəlin, yer tutun. Çünki ora çox tez dolmuşdu və biz heç orada oturub, yəni öz gətirdiyimiz meyvədən belə yiyə bilmədik. Çünki 3 saat vaxt verilir. Yəni girən qrupa 3 saat ərzində gəzib, yəni oturub piknikini eləyib, yəni getməlidir. Çünki sıxlıq yaranmasın. Yəni biz gələndə həmin qruplar hardasa hələ 1 saat dolmuşdu. Və ona görə biz heç orada istifadə eləyə bilmədik piknik zonasından. Amma yəni tez gəlsəniz çox gözəldir. Yəni piknik zonası sərindir, qəşəngdir. Və biz buradan yollandıq Bini Atçılıq Mərkəzinə. Və bura gəlməmişdən öncə biz danışmışdıq. Deməli adam başına bir stul 1 manat idi. Yəni ki neçə nəfər fərqi yoxdur. Yəni neçə nəfər gəlsən bir stul 1 manat idi. Yəni yer var idi. Və bir çaynik çay 5 manat tuturdu. Okey, biz de razılaşdıq. Dedi zaten çaremiz yoxdur. Yani orada piknik eləyə bilmədiyimizə görə və özümüzdən çox şey götürmüşdük. Meyvə, yani piçenyalar, şirniyyatlar pişirdiyimiz her şey yani qalmasın diye istədiyi uşaqlar da yesinlər, həm də gəzsinlər, əylənsinlər, ac da qalmasınlar. Yani əsas uşağın içdiyi suydu. Mənim oğlum 1 litr su yani bəs elədi. Harca 3-4 saatda. Burada gördüğünüz kimi əyləncə yerləri də var. Bəli, onu da deyim ki, Binaçılıq Mərkəzinə giriş pulsuzuydu. Və burada əyləncələr 1-2 manat arasında dəyişirdi. Misal üçün bu gördüyünüz qatar 2 manat idi. Yəqin ki, çox güman ki, 4-5 dəqiqə olar. Və bu əyləncə yeri də 1 manat idi. Dedi ki, fərq yoxdur, nə qədər istəyir uşaq oynasın. Və burada maşın var idi. Deməli, 3 dəfə kruq vuracaqdı. 3 dəfə kruqu 2 manat idi. Yəni belə yaxşıdır aslında, yəni baha deyildi. Oğlum minmək istəyirdi, sadəcə istəmədim ki, kollektivdən yəni ayrılsın, seçilsin. Yəni dedim inşallah özümüz tək gələndə baxarıq. Və bu toqquşan maşınlar da 2 manat idi.
Dedi 3-5 dakika belə, daha indi bilmədim o nətər olur. Yəni əsasən dediyi burada uşaqlar ata minsinlər. Və biz orada qruppa şəklində getdiyimizə görə icazə verdilər ki 5 manatdan ata minək. Əslində 10 manatdır. Ama 10 nəfər aşdığımıza görə, yəni 10 nəfərdən çox olduğuna görə 5 manatdan icazə verdilər. Və mən sizə bir şey deyim ki, burada atlar çox təmiz idi. Yəni rayonda gedəndə, Qubada filan yəni, gəlirlərdi atın ki, yəni uşaqlar minmək istəyirlər, şəkil çəkdirmək, yəni çirkli olur. Yəni adam əl vuranda yapışqan olur adam nədir. Ama buradaki atlar o qədər gözəl, o qədər təmiz idilər ki, nə yəni qoxusu mu deyim, yəni əl vuranda hamarlığından bilirsən ki, təmizdir atdı. Yəni, bunları tez-tez bilmirəm, çimizdirirlər, təmizləyirlər, necə edirlər, orasını bilmirəm. Ama çox təmiz idilər. Hamısı da bir-birindən qəşəng idi. Yəni, adam baxdıqca baxmaq istəyir də bir sözlə belə deyim. Yəni, mənim xərcim hamısı bir yerdə 24 manat elədi. Çünki biz meyvəyə də pul yığmışdıq, tort da alıb gətirmişdik özümüzlə. Və çay hamıya böldük, 2 manatdan düşdü. Yəni ki, əslində burada 6 dənə çaydan sifariş vermişdi çaynik. Amma az idi. Yəni 35 nəfər gəlsəz 7-8 dənə, hətta 8-9 dənə deyək ki, sifariş verərsiniz. Yəni hamı məsləhət görürəm. Məncə də gedin, gəzin, dadın çıxardın. Və sonda o fəxr duyulası işarəni göy üzündə gördüyü, çünki Teknofestin hazırlıqları gedirdi. Və sabah da biz inşallah Teknofestə gedəcəyik. Ve onu da inşallah sizinle paylaşacağım.